Bakü Şehir Medeniyet İdaresi. Silgun Sarapskendi'ne Gettin Övreli Uşak Müziği Mektebi. Yurdumuza gelen bu yıl Nowruz Bayramı münasebetiyle sizi tebrik ediyorum. Bu müteravetli Nowruz Bayramı çöplerinizi ruzu, kalbinizi ise hoş hislerle doldursun. Sağlığınız mühkem, arzularınız sonsuz, ümitleriniz gerçek olsun. Bayramınız mübarek. Salam əziz dostlar. Mən də Hüseyin Qulu Sarapska adına 7 saylı musiqi məktəbinin bütün kollektivini, başda əzizimiz hörmətli Samirə xanım sizi və bütün müəllim-şagird kollektivinizi ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun əzizlərim. Sizlərə işlərinizdə uğurlar və müvəffəqiyyətlər diləyirəm. Necə deyərlər, hər zaman üzünüz gülsün, qəlbiniz sevinclə dolsun. Hər gününüz bax belə toylu, düğünlü, bayramlı, şən əhval ruhiyyəni keçsin. Necə deyərlər, könül gülür, elim gülür, gülür gözəl diyarım, çalır tarım, çalır sazım, gülür eller gülür. Könül gülür, elim gülür, gülür gözəl diyarım, çalır tarım, çalır sazım, gülür eller gülür. Azərbaycan gülür. Azərbaycan gülür. Ulu babamın Hüseyin Qulu Sarapskinin adına 7 növrəli musiqi məktəbini, müəllimlərini və şagirdlərini Nowruz bayramının münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı və uğurlar arzu edirəm. Thank you.
Hüseyinqulu Sarabska adına 7 saylı uşaq musiqi məktəbinin bütün müəllim və şagird kollektivini Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizə can sağlığı və böyük-böyük uğurlar, nailiyyətlər arzu edirəm. Bayramınız mübarək olsun mənim əzizlərim. Hörmətlə, sizin aşığınız Samirə. Hüseyinqulu Sarabska adına 7 saylı musiqi məktəbinin müəllim heyəti və tələbə heyəti. Sizi qarşıdan gələn Novruz bayramı münasibətilə təbrik edirəm. Samirə xanım başda olmaqla sizə bütün fəaliyyətinizdə uğurlar arzu edirəm. Oyun olsun ki, sizin tələbələriniz beynəlxalq festivallarda, müsabiqələrdə uğurlu iştirak eləsinlər, necə ki iştirak edirlər, sözsüz ki, mən də izləyirəm. Sosial şəbəkədən və sizin uğurlarınızla sizinlə birlikdə sevinirəm. Və bugünə qədər olan fəaliyyətiniz sözsüz yüksək olub və ümidvaram ki, bundan sonra Samirə xanımın rəhbərliyində daha da uğurla iştirak edəcəksiniz və Azərbaycan musiqisinin yüksələtini xarici dövlətlərdə bir daha yüksək səviyyədə təbliğ edəcəksiniz. Sizə bir daha səmimi qəlbdən öz arzularımı yetirirəm və bir daha təbrik edirəm. Thank you.
Əziz Samirə xanım, başda siz olmaqla Hüseynqulu Sarabska adına 7 saylı uşaq məktəbinin müəllimələrini, tələbələrini Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. İnanıram ki, Azərbaycanımızın mədəniyyət istiqamətində bu məktəbdən çox istedadlı tələbələr yetişəcək. Hamınıza çox-çox uğurlar arzu edirəm. Sarabskaya'da 7 Salim Musiq Mektəbinin şagirdləri. Sizin bahar fəravətli Noruz bayramınızı təbrik edirəm. Ümumiyyətlə, mən sizin bütün nailiyyətlərinizi sosial şəbəkələrdən izləyirəm. Əziz balalar, sizə gələcəkdə də işlərinizdə, dərslərinizdə, sənət aləmində, həmişə səhnələrdə olmağı, yüksək səviyyələrdə çıxış etməyi arzu edirəm. Thank you.
День равна день свет тепла. С собой он радость всем несет. Весна на землю к нам пришла. Aziz ve değerli Sabire Hanım, sizin rehberliği ettiğiniz Hüseyin Kulu Sarabis adına 7 sayılı Uşaq Musiqi Məktəbinin bütün müəllim və şagird heyətinin hamısını qarşımızdan gələn Novruz Bayramı münasibətilə ürəkdən təbrik edirəm. Arz edirəm, nailiyyətləriniz, məktəbinizin nailiyyətləri bol olsun. Şagirdləriniz günü gündən məktəbə yeni diplomlar, yeni birinci yerlər gətirsin inşallah. Biz də baxaq, sevinək. Ve koy bu 21. ilimiz, 2021. ilimiz başta siz olmağına bütün halkımıza düşerliğiniz olsun. Bir daha təbrik edirəm. Sağ olun.
Əziz Hüseyin Qulu Sarapski adına 7 saylı musiki məktəbinin müəllim və şagird heyəti, mən əməkdar artist Nərgiz Əliyeva, sizin Novruz bayramınızı ürəkdən təbrik edirəm. Hamınızda işlərinizdə, sənət fəaliyyətində, yaradıcılıqda, konsertlərdə, festivallarda, musiki yarışlarında uğurlar arzu edirəm. Hər şükürünüz üçün olsun, uşaqlar bizim təxrimizdir, gələcəyimizdir, hamısına qürur duyuruq. 7 nömrəli musiki məktəbinin uşaqları mənim üçün çox əzizdirlər. Hər kəsə uğurlar arzu edirəm və sevinç dolu günlər sizinlə olsun. Uca dağların, hüsnə bir yaraşıqdır yaşıl bağların, bizimlə bir başlamışdı gözəl çağların. Sarapsk adına gitti, Salim Musim Mektedinin tüm demiyorlardaki faaliyeti çok nezere çarpır. Onun orada çok zahmetle ansambul düzeltildi. O ansambulda bütün aletlerde hamsili aletler ödeştiler. Yani ki şairlerin faaliyeti çok duruyorlar. Beynatlar, müsabilelerde, tepelerle çıkış edildiler. Başka şehrinin yani ki etrafında tedbirlerde yani ki bu Qarabağla bağlı tədbirlərdə iştirak edirlər. Bu metobilloların çox nailiyyətləri, ondan izləyirəm o da. Arzum budur ki, bu ansambl
daha da faaliyeti güçlensin ve muhteşem konser salonlarında yani ki öz sözlerini diyebilsinler. Tebrik ediyorum. O gün olsun ki bu ansamblın tercihinden çıkan yani şairler geleceğin özel müzikçiler olsun. Ben de bakıyorum bir Azerbaycanlı kimi takdir ediyorum. Tebrik ediyorum. Uğurlar olsun ve daha da zahmet çekmek, iki zahmet çeken balıya. Onun göre zahmet çekmek yeni programlar üretmeyi ve bunların üzerinde işlemeyi ve bir növ örnek kimi olmalarını yani isteyen. Tebrik edilen karşılar. Noruz bayramı gelir, bayramımız mübarek olsun. İşte böyle illere satılsınız. Hem de şahat faaliyette olasınız. Teşekkür ederim. Thank you.
hörmətli Hüseyinqulu Sarapski adına 7 sayılı Uşaq Musiqi Məktəbinin müəllimləri və şagirdləri. Sizin Oğuz Bayram münasibəti ilə səhvli müqəddən təbrik edirəm. Bugün onlayn keçirilən konsertimizi inşallah canlı olaraq Qarabağ Uşaqımızda keçirilir. Sizə dərslərinizdə uğurlar, tüm müqəddətlər arzu edirəm.